Zakatalaranı Çobankol kent sakini İsa Musayev'in tesadüfatına canavarlar hücum edip hadise gece saatlerinde kayıt alınıp tesadüfat sahibinin dediğine göre vahşi hayvanlar ona mahsus 32 başkırda boynuzlu hayvanı parçalayıp ki onlardan da 20'si telef olup ev yiyesi hadiseden yalnız seher tezden haber tutup hadise barada derhal yerli icra strukturlarına ve baytarlık idaresine malumat verilip. Koyun sürüden geldi, yerine saldık. Seher duranı gördü, 30 baş hayvandan bir tanesi salamat kalmıyordu. 10 tanesi var, onlar da xestedir, həkimler muayene edildi. Telef olan hayvanlar baytar həkimlerin nəzarəti altında bastırılıb. Abziyan ödeyəs adam var. Heç kim ödeyəsdir. Kəndçi bir gözünü buna dikibdi. Qozu yox, fındığı yox. Hamısı da doğası koyunlardır. Yaralanan koyunlara ise hastalığa karşı derman vurulub. Bir müddət öncə də rayonda ayrı-ayrı sakinlere məxsus at ve koyunlar vəhşi heyvanların hücumuna məruz kalmıştı. Yırtıcılar insanların hayatı için de potensial təhlükə mənbəyidir. Əvvəldə baş verdi belası? Əvvəldə baş verirdi bu hadiselerden. Bir dəfə yox, beş dəfə yox. Gəlib atı da yiyir. Qonşunun atını da bir həftə qabağı yiyirdi. Belə hadiselerin vaxtaşırı təkrarlanması isə təşviş və narahatlıq doğurur. Əlaçsız qalan sakinler əlaqədar qurumlarda müvafiq tədbirlərin görülməsini xahiş edirlər. Anamlar Yubusaliyyə Cərçiva, Bəşir Rəhimov, Zakatala.